Dünyanın, ümumiyyətlə, dünyanın və yaxud təbiətin yaranışı, ümumiyyətlə, yaranış sözü çox çətin məsələdir. Yəni ki, dünyada mənim fikrimcə yaranış yoxdur, ancaq çevrilmə vardır. Yəni, dünyanın yaranma deyəndə ki, heçdən, heç vaxt heçdən yarana bilməz. Əgər heçdən yarana bilirsə, deməli, heç olmamışdan qabaqda nəsə olmalıdır. Yəni, o da bir yaranışdır. Bu mənada götürəndə, yəni, dünyanın da ancaq bütün proseslər bir-birinə çevrilərək əmələ gəlir. Qaldı ki, insanın yaranmasına gələndə, insan da heyvanın bir növüdür. Yəni ki, müəyyən təkamül prosesində həyat üçün şərait yaradanda canlılar yaranmışdır və suda canlılar yaranmışdır. Sudan quruya çıxmışlar və inkişaf eləyərək primatlar əmələ gəlmişdir. Yəni, xromosom baxımından baxanda biz ən çox primatlara yaxınıq. Yəni, insan meymundan əmələ gəlib deyəndə çox insanlarda belə qəribə yaranışı yox, mənim valideynim meymun deyildir. Əslində, biz geriyə təkamülə baxsıq. Məsələn, 3 milyon il bundan qabaq insan meymuna daha bənziyir. Məsələn, 40 milyon il bundan qabaq daha çox sürünənlərə tutalım ki, bənziyir. Yəni, biz geriyə nə qədər yaxınlaşıq, təkamülün ilk canlılarına bənziyir. Yəni, bu mənada insan yəni, başqa heyvanı da oxuşa bilər, burada heç bir problem yox. Əgər biz ortada mexanizmləri izah edə bilmiriksə, biz nə bilə bilərik ki, dünyanı Allah yaradıb və yaxud başqa. Əgər biz hökmən deyirik ki, dünyanı Allah yaradıb, biz bilməliyik ki, Allahın iradəsi deyilən şey nə deməkdir? Yəni, biz deyirik Allahın iradəsi, yəni iradə nə olan şeydir? Yəni, ortada mexanizm, elm odur ki, mexanizmləri araşdırır və mexanizmləri biləndə bilir ki, bu səbəbə görə Allah dünyanı yaradır. Əgər o sən səbəbləri bilmirsənsə, ona görə dünyanı necə yaradığını bilə bilərsən. Məsələn, elm deyə bilər ki, dünyanın ümumən, yəni dərkiləmək çətindir, yəni bilmirik. Ancaq dinin iddia elədiyi kimi dini Allah yaradıbsa, ortaya mexanizm qoymalıdırlar. O deməkdir ki, bizim dəlilimiz yoxdursa, Karl Sagan'ın belə bir sözü var, deyir ki, dəlili yoxluğu yoxluğun dəlili deyil. Yəni bizim əlimizdə əlbəttə ki, ilahın varlığı və yoxluğu var və dəlilimiz yoxdur. Amma elm materiya üzərində çalışdığına görə, konkret materiya, yəni biz materiya özünə təcrübə apararaq görürük ki, dünyada yəni materiyanı yaradan fövqəl təbi bir qüvvə yoxdur. Amma əgər elmdən kənar başqa qüvvə bunu iddia edirsə, ortaya arqument qoymalıdır. Əgər arqument qoya bilmirsə, biz də deyirik ki, inanmırıq. Ona görə bir insanın Allaha inanıb inanmaması sizə inanç şəklində qalır. Yəni elmi sübut kimi dayanmır. Yəni elmi dəlil olaraq Allahın yoxluğunu da təsdiq edən bir elmi dəlil yoxdur, nə də yoxluğunu təsdiq edən elmi dəlil yoxdur.